Isatlı rayonunun İkemalı kent sakini Adil Adilov uzun illərdir toxumçuluqla məşğul olur. 80 hektar sahədə toxumluq taxıl becərir. Deyir ki, bu sahə zəhmət tələb etməklə yanaşı, həm də olduqca məsuliyyətlidir. Diqqət edilməli əsas məqamlardan biri toxumun azı 2 ildən bir yeni ərazidə əkilməsidir. Xüsusilə pambıq və yoncadan sonraki yerdə becərilərsə, məhsuldarlıq daha yaxşı olar. Digər şərtləri özündən eşidək. Birinci yaxşı toxum səpəsən, ikinci münbit yerə səpəsən, üçüncü o vaxtaşırı yemləməsin, su armasın, alağına da qarşı mübarizə aparasan. Satıda 90 toxumçuluq təsərrüfatı fəaliyyət göstərir. Onların gücünə bu il 20.350 hektarda taxıl əkilməsi nəzərdə tutulur. 11.980 hektarı buğda, 5.239 hektarı arpa olacaq. Səpini başa çatan 17.219 hektar sahənin böyük bir hissəsində isə artıq çıxış əldə olunub. Arpa dəkmişik, buğda dəkmişik. Bir 3 hektardır, hektar yarımı arpadır, hektar yarımı buğdadır. Bizim əsasən sintinirimiz yaxşı olur. Arpada 35-40, bəzən buğda da 45-50 sintinir. Bu da baxır toxumun reproduksiyasına. Kürdəmirdəki toxumçuluq təsərrüfatlarında da səpinə xüsusi diqqət yetirilir. Sahələrə yüksək reproduksiyalı yerli məhsuldar toxum səpilir. Qarabağ 22-dir, Qarabağ 33-dir, buğdalardan da Qobustan sortudur. Bizim ərazilərdə onlar çox effekt verir. Məhsuldarlığın bol olması üçün keyfiyyətli toxumla yanaşı, suvarmanın da vaxtında aparılması vacibdir. Taxıl sahələrinə mövsüm ərzində 3-4 dəfə su verilməlidir. Gündəlik 3 hektar, 4 hektar sahələr soruyuruq. Birinci su hal-hazırda birinci suuna soruyuruq. İkinci su fevral ayında, üçüncü su da may aylarında su arılmalı, dən suları. Ümumiyyətlə, bu il Kürdəmirdə 50.000 hektarda taxıl əkini nəzərdə tutulub. Artıq böyük bir hissədə səpin tamamlanıb. Deməli, ondan 17.000 hektarı buğda əkini, 33.000 hektarı isə arpa əkini nəzərdə tutulmuşdur. Hal-hazırda demək olar sahələrdə səpin davam edir. Kürdəmirdə taxılçılıqla məşğul olan fermerlər çalışırlar ki, növbəti mövsüm məhsuldarlıq bu ikindən daha çox olsun. Yayda rayonda 94.915 ton arpa, 41.254 ton buğda tədarük edilib. Rayon üzrə ümumi məhsuldarlıq isə 34,2 sentner olub. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Ruslan Həsənov, ATV Xəbər.